Yeni Çağ Media Qrupu ilə Türkiyə İnternet Media Birliği və Birlik İnformasiya Agentliyi arasında əməkdaşlıq protokolu imzalanıb. Yeni Çağaz xəbər verir ki, protokol Yeni Çağ Media Qrupunun rəhbəri Aqil Ələsgər ilə Timbir və Birlik İnformasiya Agentliyinin rəhbəri Süleyman Basa tərəfindən imzalanıb. İmzalanma törənində qeyd olunub ki, Azərbaycanın öz əraziləri üzərində suverenliyi tam bərpa etməsindən sonra yaranmış mövcud şəraitdə Azərbaycanla Türkiyə arasında əməkdaşlıq müstəvisində yeni imkanların meydana gəlməsi İki qardaş ölkənin ümumi maraqlarının və birgə mənafelərinin qorunmasında yeni çağırışların aktuallaşması media və QHT sektorunda fəaliyyətin artırılmasını şərtləndirir. Bu amilləri nəzərə alaraq, iki qardaş ölkənin ictimai rəyinin dövlət maraqlarından irəli gələn tələblərə uyğun formalaşdırılmasında birgə səylərin gücləndirilməsi məqsədi ilə Yeni Çağ Media Qrupu ilə Timbir və Birlik İnformasiya Agentliyi arasında imzalanan protokol mühüm əhəmiyyət kəsb edir. İmza mərasimindən sonra çıxış edən Süleyman Basa bildirib ki, imzalanan protokol Azərbaycan və Türkiyənin media quruluşlarının əməkdaşlığının genişlənməsinə mühüm töhfə verəcək. Mən Türkiyədən sonra ilk ziyarəti Azərbaycana başlayayım dedim. Çünki iki dövlət, bir millət. Özellikle son dönemdə hər iki liderin yakınlaşması halkları da yakınlaştırdı. Ama en az onun kadar da önemli olan başka bir konu var ki, medya birleşirse halklar da birleşir. Medya yakınlaşırsa haklar da daha yakınlaşır. Yeni Çağ Media Qrupunun rəhbəri Aqil Ələsgər öz növbəsində qeyd edib ki, Azərbaycan və Türkiyə media quruluşlarının, o cümlədən ictimai təşkilatlarının yeni reallıqlara əsaslanan əməkdaşlıq modelinə keçmələri qaçınılmazdır və bu protokol işbirliyi imkanlarını xeyli genişləndirəcək. Süleyman Bey, hoş geldiniz. Burada sizleri görmek bizim için çok onur vericidir. Artık biz dostluklarımızı hem de bir strateji ortaklıklara çeviririk uluslararası. İmza mərasimindən sonra qarşılıqlı maraq doğuran məsələlər ətrafında fikir mübadiləsi aparılıb.